Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin. Hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Rusiya hərbi komandanlığı Ukraynanın bütün cəbhə xətti boyunca ordusunun kütləvi şəkildə yenidən qruplaşdırılmasına başlayıb. Bugün cəbhə xəttinin uzunluğu 1000 kilometrdən çoxdur. Yeni Sabah AS xəbər verir ki, bu barədə hərbi ekspert Oleq Jdanov özünün YouTube kanalının efirində danışıb. Hərbi teatr hərəkətə başladı. Bu hərəkət çox aktivdir. Böyüktü Xarkovdan Xersona qədər, deyən ekspert əlavə edib ki, Rus qoşunları bütün cəbhə xətti boyunca demək olar ki, 1000 kilometr uzunluğunda qoşunların kütləvi şəkildə yenidən qruplaşdırılmasına başlayıb. Eyni zamanda o qeyd edib ki, cəbhələrdə vəziyyət az çox stabil olaraq qalır, fəaliyyətdə bəzi dəyişikliklər qeydə alınır. Rusiya Ukrayna yaxınlığında daha bir zərbə qüvvəsi yaradıb. Bu barədə isə bir gün əvvəl Ukrayna Baş Kəşfiyyat İdarəsi məlumat verib. Düşmənin avqustun ortalarına qədər prosesi başa çatdırmağı planlaşdırdığı dəqiqləşdirilir. Məlumdur ki, Ruslar gizli səfərbərlik və 16 könüllü tabor yaratmaq planlarını həyata keçirə bilmədilər. Matoatıcı bölmələri Rusiya Federasiyasının demək olar ki, bütün bölgələrində yerləşdirilməli idi. Təsdiqlənmiş məlumatlara görə, iyulun ortalarına qədər 8 tabor yaradılıb. Eyni zamanda Müharibənin Tədqiqi İnstitutunun mütəxəssisləri Rusların əməliyyat pauzasını tərk etdikdən sonra irəliləyişlərini artıra bilmədiklərini bildirirlər. Rusiya ordusu Slavyanskın şimal-qərbində Sivirs və Baxmut əraziləri ətrafında kiçik hücumlar etməyə davam edir, lakin heç bir əhəmiyyətli ərazini ələ keçirə bilmir. İyulun 30-u günorta saatlarından etibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları ərazisində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan intensiv atəşə tutub. Bu barədə Yeni Sabaha Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bölmələrimiz tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. ABŞ hərbi hava qüvvələrinə məxsus təyyarələr Tayvan adası ətrafında uçuş həyata keçirirlər. Axar AS xəbər verir ki, bununla bağlı görüntülər də yayılıb. Eyni zamanda Çin bölgədə hərbi təlimlər keçirir. Qeyd edək ki, daha öncə yayılan görüntülərdə Çin ordusunun Tayvan adasından cəmi 160 km uzaqlıqda yerləşən Fujian əyalətinə PUL 16 reaktiv yayılım atəş sistemlərini göndərməyə başladığı əks olunub. Gərginlik ABŞ Nümayəndələr Palatasının spikeri Nancy Pelosi'nin Tayvana səfər niyyətini açıqlaması ilə başlamışdı. Pelosi'nin bugün Tayvana getdiyi iddia edilir. Ermənistan İqtisadiyyat Nazirliyində İranla ticarətin artmasının səbəbinin nə olduğu barədə məlumat yoxdur. Axar AS reporta istinadən xəbər verir ki, Ermənistan Milli Statistika Xidmətinin məlumatına görə 2022-ci ilin ilk 5 ayında Ermənistan və İran arasında ticarət dövriyyəsi təxminən 246 milyon dollar təşkil edib. Bu da 2021-ci ilin eyni dövrü ilə müqayisədə 33,7% artım deməkdir. Ermənistanın Dövlət Gəlirləri Komitəsi isə bildirib ki, həmin dövrdə Ermənistan-İran sərhəddindən yükdaşımaların həcmi praktiki olaraq dəyişməz qalıb. Nəşr İqtisadiyyat Nazirliyinə yükdaşımaların həcminin praktiki olaraq dəyişməz qaldığı şəraitdə bu cür artımın hansı mallara görə və ya nəyə görə qeydə alındığını aydınlaşdırmaqla bağlı sorğu göndərib. Ermənistan İqtisadiyyat Nazirliyi sorğu edilən məlumata malik deyil, nazirliyin cavabında deyilir. Döyüş hazırlığı prosesinin 6 aylıq yekun nəticələrinə əsasən Azərbaycan ordusunun qoşunlarında yoxlamalar keçiriləcək. Bu barədə Oxu24.com-a Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Müdafiə Naziri General Polkovnik Zakir Həsənov iyulun 30-unda Mərkəzi Komanda məntəqəsində keçirilən xidməti müşavirədə yeni tədris dövründə hərbi qulluqçuların peşəkarlığına və qoşunların döyüş hazırlığına diqqət yetirilməsinə, təlimlərin və səhrə məşğələlərinin intensivliyinin artırılmasına, eləcə də bölmələrin döyüşə hazır olma səviyyəsinin yüksək səviyyədə saxlanmasına dair xüsusi göstərişlər verib. Qeyd edək ki, iyulun 30-unda Mərkəzi Komanda məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə nazir müavinləri, qoşun növləri komandanları, Nazirliyin baş idarə, idarə və xidmət rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmə komandirlərinin də cəlb olunması ilə xidməti müşavirə keçirilib.
Tayvan bu saatlarda mülki obyekt olan Tayvan Beynəlxalq Hava Limanında hava hücumundan müdafiə sistemlerini yerleştirib. Konkret AS xəbər verir ki, bu barədə İsrail mediası terror alarm məlumat yayıb. Məlumata görə, Nancy Pelosi'nin olduğu təyyarə Havay adalarının Honolulu hava limanına inib. Təyyarənin hava limanına niyə inməsi hələ məlum deyil. Bilinmir, təyyarə yanacaq doldurmaq üçün inib, yoxsa Pelosi fikrini dəyişib. Onu da bildirək ki, Nancy Pelosi'nin təyyarəsinin Tayvana uçuşunu 57 mindən çox insan izləyir. Xatırladaq ki, Tayvanın yaxınlığında dənizdə Çin təlimləri keçirilir. Çin daha əvvəl bildirib ki, Pelosi Tayvana uçarsa tədbir görüləcək. Təyyarənin vurulmasına cəhd ediləcəyi ilə bağlı versiya da var. Ermənistan Hindistan silahlarına, xüsusən də pilotsuz təyyarələrə maraq göstərir. Axar AS xəbər verir ki, bu barədə Ermənistan mediası öz mənbəsinə istinadla yazıb. Ermənistanın Hindistanın hərbi texnikasına maraq göstərməsi ilk dəfə deyil. 2020-ci ildə ölkə Hindistanla 40 milyon dollarlıq hərbi müqavilə bağlayıb. Qarabağdakı müharibə bizi hərbi ehtiyaclarımıza yenidən baxmağa məcbur etdi. Adının çəkilməsini istəməyən erməni rəsmisi bildirib. Bakı-Qazax magistral yolunda ağır yol nəqliyyat hadisəsi olub. Oxu24.com-un məlumatına görə hadisə magistral yolun Göranboy rayonunun Yoran qəsəbəsindən keçən hissəsində qeydə alınıb. Minik avtomobilinin yük maşını ilə toqquşması nəticəsində 2 nəfər dünyasını dəyişib, daha bir nəfər ağır xəsarət alıb. Faktla bağlı araşdırma aparılır. O kimdir ki, mən onun sözünə münasibət bildirəm. Yeni Sabah AS moderatora istinadla xəbər verir ki, bunu AMİK lideri Etibar Məmmədov bildirib. Xatırladaq ki, Ümid Partiyasının sədri İqbal Ağazadə Qaynar İnfo'ya açıqlamasında AMİK lideri Etibar Məmmədovun güya koalisiya yaratması və rəhbərlik etdiyi partiyanın da orada yer alması ilə bağlı yayılmış müzakirələrə münasibət bildirərkən belə deyib. Etibar Məmmədov mənim üçün 1988-1990-cı illər xalq hərəkatında və AMİK'in rəhbəri olmuş bir adamdır. Tarixdir, bitib və salam. Etibar Məmmədov yeni tarixdə nə gəzir? İndi 2022-ci il yeni dövrdür. Bu dövrdə Etibar Məmmədov yoxdur. Bitib, çıxıb gedib. Ümid rəhbərinin bu fikirlərinə münasibətiniz necədir sualını AMİK lideri bu cür cavablandırıb. Deyib də, indi mən nə etməliyim? O kimdir ki, mən onun sözünə münasibət bildirəm. Öz liderini bir şilliyə satan adamın sözünə nə münasibət bildirəcəm?